Bərdədə qızdırması qalxan az yaşlı anası iynə vurduqdan sonra dünyasını dəyişib. Hadisə rayonun Hüseynzadə küçəsi ev 68-də qeydə alınıb. 2016-cı il təvəllüdlü Zeynallı Məhəmməd İqbal oğlunun evdə qızdırması qalxıb. Uşağın anası ona əzələ iynəsi vurub. İynədən sonra vəziyyəti pisləşən uşaq xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı Bərdə rayon prokurorluğunda Cinayət Məcəlləsinin 124-cü ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb.